bəy səhnəyə dəvət edirik. Nikahlandırma mərasimində bizə kömək edəcək. Abbasova Sədaqət səhnəyə dəvət olunur. Thank you.
Atəşə dirək ürək çıxar mənimə avazım. Dörd iş var, hər qarın bir dişə lazım. Bir elm, bir kəlam, bir nəfəs, bir saz. Şah İsmail Xətainin sazı dəyərləndirdiyi bu misraların ardınca simli alətlər üzrə dərnəyimizin rəhbəri birincisi tutuluna layık görüldü. Alkışlıyoruz.
fonduna seçilir. Bilgiyə 2 aylıq mükafat fondu verilir və o müəyyən imtiyazlara sahib olur. Belə ki, bilgiyəmizin valideyninə təşəkkür və təqdim məktubu göndərilir. Ona xərcləmək üçün, müxtəlif sosial layihələr yatırmaq üçün müəyyən bir məbləğ ayrılır və bu məbləğdən bu imtiyazla əldə etmiş və xərcləmiş olur. Belə ki, hal-hazırda biz bu iki bilicimiz və bilgəmizin mükafatlandırması mərasimini keçirəcəyik. Bu məqsədlə liseyimizin qurucusu Şəmin Sadiqi dəvət edirik. Və bilgələrimiz, bilicimiz Banu İbrahimli, 6T sinif şagirdi. Təşkilatçılığında ümumiyyətlə səyi göstərən hər bir kəsə, musiqi müəlliməmiz Vəfa xanımdan, Nabiyə xanım o rəsim dərnəyinin rəhbəridir və o böyük bir səhnədə bizim şagirdlərin əsərlərinin sərgilənməsi və yüksək kürsüdən, Mədəniyyət Nazirində iştirak elədiyi bir kürsüdən Ədəb Liseyinin adını qaldırması üçün mənim onların müəllimlərinə, həm də onların yaradıcılığına görə təşəkkür edirəm. Və qrup rəhbərlərimiz böyük bir həvəs və maraq ilə bu işə hazırlaşıblar. Dediyim ki, uşaqları təzə tanıyırıq, xarakterlərin, bacarıqların, biliklərin yeni-yeni kəşf etməyə çalışırıq. Amma buna baxmayaraq, çox, belə deyim, qısa müddətdə iştirak edənlər və indiyə qədər iştirak edən dünəndə oldu tədbirimiz. Məni xeyli təəccübləndirdilər və ümid edirəm ki, bundan daha böyük, daha möhtəşəm salonlarda biz bunu keçirəcəyik. Bu il biz böyüdük qruplar üzrə, siniflər üzrə, kiçik olsun, həm biz bir-bizi tanıyaq, yığcam olsun. Amma yəqin ki, ya Novruz bayramında, ya müstəqillik günü ərəfəsində, Respublika günündə daha möhtəşəm bir salonda bunu qeyd edəyəlik. Amma mən bu arada deməsəm olmaz, çünki əziyyəti çoxdur. Aytan xanıma təşəkkür edirəm, sosial məsələlər və təşkilat işlər üzrə. Görünən hər bir işin arxasında bir məsuliyyət var. Nərmin xanım, sizə təşəkkür edirəm. Amma ilk arzum və tapşırıq kimi desə beləyin, gələn tədbirlərimizdə sənin kimi ən azından aparıcımız şagirdlərdən biri olacaq. Biz sadəcə seyredəcəyik. İlkin olaraq həm də biz onlara bir yol göstərdik, nə edəcəyəcəklər. Möhtəşəmdir, çox sağ olun və indi biz bilgə nominasiyasını mükafatlandıracaq. Biraz yubandıq əslində, bunlar 2 aylıq bilgi olurlar. Selcan üçün yəqin ki, gəl Selcan, mən deyəcəm amma qalan sözləri Selcan deyəcək. Selcan Sadıqova, deməli, valideyninə təşəkkür göndərdik ki, çox sağ olun, belə yaxşı uşaq hazırlaşdırıb yetişdirmişsiniz. Bu yəqin ki, mamasının zəhmətidir, ona təşəkkür edirəm ki, uşaqların bölünməsində adətən atalar çöldə, analar evdə prinsipinə fəaliyyət göstərirlər. Mən də ata kimi, Selcan da balam kimi, qızım kimi, biz bu sevinci o qədər dövrə ilə yaşaya bilmədik.
Çünkü bunlar her sınıftan bir nefer bilgi seçildi. Ses verdiler, demokratik kutuya getirdiler. Təbliğat, təşviqat komissiyası quruldu. Bəzi valideynlərimiz iştirak elədilər. Və sonda hər sınıftan seçilən bir uşaq toy keçiririk, məclis keçiririk. Toy dediyimiz qədim Türk dövləsinə görə iclas toplantı. Toplantıda şagirdlər bir iki həftə vaxt verdim bir-birlərini tanısınlar. Sonra da seçsinlər. Və bir neçə dəfə buna itiraf edeyim. Səncan da çəkilməyib, amma bir-iki müəllim mənə yoldan çəkildirdi. Düşündüm ki, birdən Səncan seçilər bilgə və mən direktor Səncan və şagirdlərin bilgəsi. İstər-istəməz adam özün ağlatı olur. Hətta istədim Səncan çağırım, Səncan, bəlkə sənin namizətliyin varsa geri götürəsən ki, olmasın. Amma bir neçə müəllimimizin və psixologumuzun da məsləhətindən ki, o Səncana da travma olar ki, o da bir uşaqdır və haqqı var, nə olsun cətası sizsiz. Nəsə geri çəkildim və uşaqlar da düzdür, hələ formalaşmayıblar, səs vermə nədir, özlərin tanıtma nədir. Amma sənin öncə 8 uşağımız var idi bilgi olaraq. 4 səsinin deyəsən Selcan onların bilgiyəsi seçildi. Və bizim bu bilgiyə nominasiyamızı keçən il düzəltdirdik şagirdlərimiz üçün. Bunlar yalnız bilik səviyyəsində görə deyil, həm davranış, mədəniyyət, dünya görüş, aktivliklə fərqlənirlər və bunlara bilgi kavğanın başında olan papağının gerbi ilə hazırladığımız belə bir papağımız var. Bu iki aylıq seçilən bilgənin başında olur. Gələn ay isə dəyişdirib, yəqin ki, kim seçiləcəksə ona təqdim olunmuş olacaq. Və 100 manat bayaqdır ki, mükafat veririk. Bu sözü plan olacaqsa Selcan onları deyəcək. Mən uzun danışmaq istəyirəm ki, uşaqları yəqin ki, dinləyəcəyik. Papağımızı bilgənin başına qoyaq və mükafatlarımızı verək. Yəni ki, Selcanın sözü olacaq, o da bir kəlmə deyər. Və sonra isə mən bilgi ataları, anaları var burada. Hamımız bir yerdə çıxmağınızı dəvət edirəm. Çünki hər sınıfdan bir nəfər bilgəmiz var ki, bir toplantı görsünlər. Instagram'la, Facebook'larla, sosyal şebekelerle